Qərbi Azərbaycanın Zəngibasar elində Çobankəra adlı bir kənd var idi. Kənd əhalisi özünü Elat adlandırır, əsasən kəndin varlarına məxsus olan dəvələri müşayiət edən çöl nökərləri karvanla İrana, Türkiyəyə yük daşımaqla məşğul idilər. Yol getməyə alışan və əziyyətə dözümlü bu adamlar sutkada 4-6 saatdan artıq yatmaz, rahatlıq nədir bilməzdilər. Dəvəçilər illərlə kənd üzü görməzdi. Karvanı müşayiət edənlər 6 ayla, illə evdən uzaq düşər, ailə ilə heç bir əlaqələri olmazdı. Gənc yaşlarından karvanı müşayiət edən Əbdüləli, karvanla İran-Türkiyə arasında yük daşıyıb evə gələndən sonra bilir ki, atası ona Dilbər adlı bir qızı gəlin gətirib. Bəy bu toydan 6 ay sonra evə gəlib çıxır. 1928-ci il fevral ayının 23-də ailənin ilk övladı dünyaya gəlir. Bir neçə il sonra budağın ayağı yer tutmağa başlayanda anası Dilbər dünyasını dəyişir və balaca budaqla qardaşı Həsənin çətin günləri başlayır. Körpə vaxtlarından anasını itirən budağa nənəsi Zeynəb, qardaşı Həsənə isə əmsinin həyat yoldaşı baxır. Bugünkü kimi yadımdadır. 1931-ci ilin qışında, qarlı ayazlı bir gündə evimizdən çıxıb, ayaq yalın baş açıq qarın üstü ilə ana nənəm Zeynəbin evinə tərəf qaçdım. Məni isti evdən çıxarıb ayazın ağuşuna atan anam Dilbərin həsrəti, onun varlığıma hopmuş cavan ruhu idi. Anamı nənəmin isti qucağında axtarır, iyini ondan alırdım. Mən qapını açıb içəri girəndə Zeynəb nənəm üstümə atıldı. Onun gözlərindən axan yaşda həm əbədi itirdiyi cavan qızının, həm də ana məhəbbəti sorağında nənəsi ilə qaçan körpənin payı var idi. Məni bağrına basıb, təndirin üstündə qurulmuş kürsünün altına uzandı. Nənəmin nəfəsi və təndirin istisi bədənimi qızdırdığı uşaqlığımın ən acı xatirələrindəndir. Dilbərin dünyasının dəyişməsi atası Əbdüləlini çox çətin duruma salır. Həyat yoldaşını gənc yaşlarında itirməsi onu sarsıdır. Budağın 6 yaşı olanda atası Dürrətil adlı qadınla ailə qurur. İkinci analığı Ürqiyə, axırıncı analığı isə İzzət olur. Atamın ailə həyatı heç cür baş tutmurdu. Bizim atamızla tək qaldığımız vaxtlarda çox olub. Atam belə vaxtlarda bizi çimdirib, pal-paltarımızı yuyub və lazım gəldikdə yırtıq söküyümüzü də tikib. Bax, bütün bunlara görə ana da deyəndə, ata da deyəndə gözümün qarşısında yalnız nurani bir insan, atam canlanır. Məhz buna görə də mən analar ilahiləşdiriləndə bir insanı, atamı göz önümdə canlandırır, ucaldır, ona səcdə edirəm. Mən ana baxışı, ana qayğısı, ana məhəbbətini, ana diqqətini atamda görmüşəm. Atasının onun tərbiyəsində, onun formalaşmasında, ali məktəbə daxil olmasında, ümumiyyətlə, həyata yetişməsində o atasına çox böyük önəm verirdi. Çox böyük önəm verirdi. Və o deyirdi ki, mən bir çox şeyləri həyatda həm səbri, həm dözümlüyü, həm zəhmətkeşliyi, həm torpağı, təbiəti, insanları, həyatı sevməyə mənim atamdan mənə keçirdi. Bax, bunu həmişə təkrarlayırdı. Övladlarının kiçik olduğu üçün uzaq səfərə çıxa bilməyən budağın atası dəvə ilə əsasən saxsı qablar alıb gətirərək kənddə una, buğdaya dəyişib ailəsini dolandırırdı. Həyatı dəvə ilə bağlı olan Çobankərəlilər dəvəyə çox da bağlı idilər. Çobankərə dəvəçiləri əsasən Qaradəniz, Xəzər dənizi və İran körfəzi arasında yerləşən ölkələrin, İran, Türkiyə və Rusiyanın tacirlərinə muzla yük daşıyaraq qazanc əldə edirdilər. Həmişə deyərdi ki, atam dəvəçiliklə məşğul olub. Hətta otağında da, ölümün sonuna qədər, evində də həmişə o dəvəyə aid şəkillər idi, fiqurlar idi, çox böyük önəm verirdi. Deyirdi ki, dəvəçiliklə məşğul olmaq bizim evimizə atam çörək gətirirdi bu yoldan. Və dəvə haqqında çox, olduqca həddindən artıq çox maraqlı söhbətləri var idi. Ötən əsrin əvvəllərindən etibarən bu bölgədə də mütərəqqi fikirli adamların sayı artdığından və onların cəmaata mədəni təsir dairəsi genişləndiyindən oxumağa, təhsilə həvəs artmağa başlayır. Həmin dövrdə Çobankərə kəndindən çox da uzaq olmayan Uluxanlıda da 7 illik rus məktəbi fəaliyyət göstərirdi. Budaq Budaqov 1934-40-cı illərdə həmin məktəbdə təhsil alır. Deyirdi ki, gedirdim, alırdım kitabları, dəvələri otara-otara bir kölgəli bir yer tapıb
oturub oxuyurdum, o elmi mənimsəyirdim. Oxumağa böyük həvəsi olduğundan və digər yoldaşlarından daha yaxşı nəticə göstərdiyindən onu ikinci sinifi bitirdikdən sonra dördüncü sinifə keçirirlər. Yaxşı yadımdadır. 7 yaşım olardı. Atam həyətdə iş görürdü. Mən kənarda dayanıb ardı arası kəsilmədən deyirdim ki, pul ver dəftər alım. Atam da mənə cavab verirdi ki, avala, indi pulum yoxdur, olanda verərəm alarsan. Atamın bu sözlərini sanki dərk eləmir, elə hey deyirdim ki, pul ver gedim dəftər alım. Bu zəhlə tökən təkidimlə atamı hövsələdən çıxartdım. Nəhayət o mənə dedi ki, gəl bura, pul verim, get dəftər al. Yox, gəlmirəm, məni döyərsən deyib, yenidən öz tələbimi təkrar elədim. Artıq kişini məhvərindən çıxartmışdım. O dalıma düşüb məni tutdu. Atamın onda birinci və axırıncı dəfə məni kötəkləməsi şirin bir xatirə kimi yadımdan çıxmır. Kitabı qoyurdu, gözünüzdə oxuyurdu. Dədəm götürürdü, deyirdi, sən Allah dəymə. Onun üzümə qoymasam yata bilmirəm. Qoyurdu, gözünün üstünə yatırdı elə bilə. Deyirdim, get götür, mənə deyirdi, get götür. Deyirdi, barca dəymə, oxuyuram, get, sonra gələrsən. Deyirdi, dəymə, mən qoy oxuyum. Budaq Budaqov 1940-cı ildə İrəvan Kənd Təsərrüfatı Texnikumunun bağçılıq şöbəsinə daxil olur. Elə həmin il Ermənistan hökuməti qeyri-millət nümayəndələrinə, əslində əsasən azərbaycanlı tələbələrə aylıq təqaüd verilməyəcəyi barədə qərar çıxardır. Ailənin maddi durumu onun həmin texnikumda təhsilini davam etdirməsinə imkan vermədiyi üçün o yenidən kəndə qayıdır. Kəndə gəldiyim andan sanki balığı sudan çıxartdılar. Məndə bədbinlik, ruh düşkünlüyü yarandı. Oxumaq həvəsi məni üzdü. Heç kimlə görüşmək, danışmaq istəmirdim. Bir gün gəlib həyətdəki ərik ağacının altında uzandım. Göz yaşlarımı saxlaya bilmirdim. Bundan xəbər tutan qohum qardaş, qohum qonşu atamı məzəmmət elədilər ki, ay kişi, acından yıxılıb ölmürsən ki, qoy uşaq gedib oxusun, onun ruzusunu da Allah özü yetirər. Atam razılıq verdi. Sənədlərimi götürüb İrəvan Pedagoji Məktəbinə verdim. Oxumağa güclü meyil, həvəs qanda, candadırsa, sonu uğurlu olur. 1947-ci il avqust ayının 27-sində Ermənistanın Amasiya rayonunun Göllü Kənd İbtidai Məktəbinə təyinat alan gənc məzun Budaq Budaqov həmin kəndə yox, ali təhsil almaq üçün qatarla Bakıya gəlir. 1947-ci ilin avqustunda Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə sənədlərini təqdim edən Budaq Budaqov, qəbul əmrinin həmin fakültənin yenicə açılan bibliografiya bölməsinə verildiyini bildikdə, bununla razılaşmır. Sənədlərini oradan götürüb, Azərbaycan Pedagoji İnstitutunun Coğrafiya Fakültəsində boş qalan yerə verir. Pedagoji İnstitutda təhsil aldığı illərdə gələcək həyatını və fəaliyyətini coğrafiya elminə həsr edəcəyinə qəti qərar verən Budaq Budaqov, İnstitutdan sonra orta məktəbdən nümunəvi müəllim, partiya dövlət işlərində çalışmaq və ya elmi tədqiqat sahəsində işləmək vərdişi qazanır. Aspiranturada təhsilini davam etdirmək məqsədi ilə Moskvaya gedir. O, Moskvada Coğrafiya İnstitutunun aspiranturasına daxil olur. 1951-ci il noyabr ayının ortalarından tələb olunan müddətdə elmi işini təhvil vermək üçün intensiv hazırlaşmağa başlayır. Və özü də mənə deyirdi ki, Ramiz, mən aspirantıya girəndə Jan Morfologiya sözünü birinci dəfə gedirdim. Görün, bu adamın zəhməti, talantı nə deməkdir ki, birinci dəfə eşitdiyi sözü elmi örgənir dərinliklərinə gedir. Özü də elə-belə mütəxəssis olmur, birinci mütəxəssislərdən biri olur. Aspirantura müddətini uğurla başa vuran Budaq Budaqov, 3 il ərzində ona adını ilk dəfə eşitdiyi geomorfologiya sahəsi üzrə verilən dissertasiya mövzusunu yazıb bitirir. Müdafiəyə hazırlaşmaq üçün yarım illik vaxtdan da səmərəli istifadə edərək 1955-ci ildə namizədlik dissertasiyasını uğurla müdafiə edir. Oxudu, qutardı, gəldi, aspiranturanı, sonra oxudu. Sonra onun o vaxt Pioner qəzeti vardı. Orada biz onun həmişə coğrafiya səhifəsini axtardı ki, balaca onun qeydiyyatlarını, icadını verirdilər. Altında yazılırdı ki, budaq, budaq. 1955-ci il iyun ayının ilk günlərində Azərbaycan Elmlər Akademiyasının Coğrafiya İnstitutunda fəaliyyətə başlayır. Həmin vaxt institutda cəmi 10 nəfər alimlik dərəcəsi olanlardan biri də
budaq-budaqov idi. Bəlkə də az-az adamlardan üçün budaq müəllim. Onun əmək kitabçasında bir yer yazılıb. Azərbaycan Elmlər Akademiyasının coğrafiya üstü. Düzdür, budaq müəllimin mən bir dəfə ondan soruşdum ki, budaq müəllim, baxı, sizin imkanlarınız çox olub. İstənilən ali məktəbə müəyyən inzibati vəzifəyə keçmək, rəhbər vəzifəyə keçmək imkanlarınız olub. Lakin o belə bir cavab verdi ki, mən özümü elmdən uzaqda heç vədə görməmişim. Ona görə də bütün ömrümü elmə həsr eləmişim. Moskvada olduğu müddətdə tanınmış coğrafiyaçı alimlərlə tanışlıq, dostluq münasibətləri, onun coğrafiyaçılarla ünsiyyəti bütün müttəfiq respublikaların paytaxtlarına və ayrı-ayrı şəhərlərə doğru genişlənir. Dünyanın müxtəlif ölkələrindən gələn alimlərlə birgə elmi araşdırmalar zamanı yaranan tanışlıq və əməkdaşlıq sonradan Azərbaycanda coğrafiya sahəsində kadr hazırlığının inkişafına da böyük töhfələr verir. Azərbaycan coğrafiya elminin inkişafında budaq müəllimin xidmətləri olduqca böyükdür. Birincisi, budaq müəllim coğrafiyamız haqqında, Azərbaycanın təbiəti haqqında, Azərbaycanın yer elmi haqqında çox qiymətli əsərlər yazan bir şəxsiyyət olub. Milli kadrların yetişdirilməsini özünün əsas vəzifəsi hesab eləyirdi. Bir yaxşı, bilikli adam tapanda onu özü zorla tutub aparırdı ki, gəsəri burada bir yetişdirək. Budaq müəllim bu elmi inkişaf elətdirməklə çox görkəmli adamlar yetişdirib, çox görkəmli tələbələr yetişdirib. Böyük bir nəsil gəlib budaq müəllimin arxasınca. Budaq müəllim Azərbaycanda ilk geomorfoloqlardan olubdur. Budaq müəllim Azərbaycanda ilk demək, hətta tək Azərbaycanda yox, bütün SSR məkanında ilk dəfə landşaftşünaslıq şöbəsi, laboratoriyası yaradıbdır. Budaq müəllim Azərbaycanda sellərin öyrənilməsində rəhbərlik edən birinci alimlərdən biri olubdur. O, hələ 60-cı illərdən söhbət gedir. Ötən əsrin 50-ci illərindən başlayaraq, Budaq Budaqovun timsalında Respublikamızın aparıcı coğrafiyaçılarının xarici ölkə coğrafiyaçıları ilə görüşləri alimlərimizin həm elmi, həm nəzəri, həm də praktiki cəhətdən yüksəkdə dayandıqlarını sübut edirdi. Demək olar ki, həmin dövr üçün coğrafiyaçı alimlərimizin sayəsində Azərbaycan coğrafiya elmi uğurlu inkişaf yolu keçdi. Azərbaycan tarixində, Azərbaycan Respublikasında harda coğrafiya deyəndə rəhmətli akademik Həsən Əliyev, rəhmətli akademik Budaq Budaqov Şıxlinski ön plana çəkir. Bəli, müasir coğrafiyanın korifeyləri, yaradıcılar dahili bax bu insanlar olmuşdur. O dövrdə Moskva məktəbini keçmək, dünyanın aparıcı təbiəşünas alimləri ilə ünsiyyətdə olmaq, İmumi İttifaq, eyni zamanda xarici ölkələrdə keçirilən elmi kongreslərdə, simpoziumlarda, seminarlarda iştirak etmək, bir alim kimi ona böyük nüfuz qazandırır. 90-cı ildə Tiblis şəhərində keçirilən qurultayda budaq müəllimin köhnə ittifaq respublikaları arasında, coğrafiyaçılar arasında nə qədər böyük hörmətə malik olduğunu orada gördüm. Konferans olmayan müddətdə hamı budaq müəllimin başına yığışırdı. Fikir mübadiləsi aparırlar. Həmçə də görürdüm ki, budaq müəllim fikirləri ilə razılaşırlar və budaq müəllimə onlar da bizim kimi bir görkəmli alim kimi baxırlar. Və budaq müəllim orada demək olar ki, ən çox sevilən alimlərdən biri olduğunu mən orada gördüm. Ümumiyyətlə, Azərbaycan elmini arxasınca apara bilən alimdir. Çox nəhəng alimdir. Onun keçmiş Sovetlər İttifaqı məkanında, məsələn, çox böyük nüfuzu vardı. Elə bu nüfuzu sahəsində də dəfələrlə keçmiş SSR-in miqyasında təsis olunmuş mükafatlar qazandı. Məsələn, Prijevalsk adına Azərbaycanda yeganə alimdir ki, qızıl medallara aid görüldü. Fiziki və zehni imkanlarından maksimum dərəcədə istifadə edən Budaq Budaqov, nəzəri işlərlə yanaşı, yorulmadan çöl tədqiqatlarını uğurla davam etdirir. Çöl şəraitində mən dəfələrlə şahid olmuşam ki, budaq mənim çox gözəl rəssamlıq qabiliyyəti var idi. O bütün çöldəki yamasları, yamasların səhət quruluşlarını, landşaft qurşaqlarını, landşaftın rəngarəngliyini öz əli ilə cızırdı, çəkərdi. Və mənə çox belə qəribə gəldi ki, budaq mənim müdafiə eləndə, xüsusilə
67-ci doktoru müdafiə eləyəndə bilavasitə o çəkdiyi rəsmlərdən çox geniş əyanış vasitələr kimi istifadə elədi. Elmlər Akademiyasında elmi işçi kimi fəaliyyətə başlayan Budaq Budaqov bir müddət sonra fiziki coğrafiya şöbəsinin müdiri, Coğrafiya İnstitutunun elmi işlər üzrə direktor müavini, 1994-cü ildən isə Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun direktoru vəzifəsində çalışır. Coğrafiya üstündə işlədiyi müddət o bir sıra yeniliklər elədi. Yəni, deyək ki, landşafşünaslıq ilminin Azərbaycanda əsasını qoydu Budaq müəllim. Və sonra o çox böyük bir şöbəyə çevrildi. Budaq müəllim istərdi ilk dəfə aerokosmik üsulların coğrafiyada tətbiqi, belə bir laboratoriya yaratdı. Aerokosmik şəkillərdən landşaftın, reliefin, geomorfoloji ərazilər tədqiqat işlərini istifadə edən yollarını göstərdi. Yəni, Budaq müəllim ömür boyu işlədi. Akademik Budaq Budaqovun elmi və ictimai fəaliyyəti Azərbaycan dövləti tərəfindən də yüksək qiymətləndirilib. Respublika Ağsaqqallar Şurasının sədri kimi də fəaliyyət göstərən böyük alim şöhrət ordeni ilə təltif edilib, əməkdar elm xadimi fəxri adına layiq görülüb. Əsas elmi ixtisası geomorfologiya, landşafşünaslıq istiqamətləri olsa da, Akademik Budaq Budaqov coğrafiya tarixi, toponomika, məktəb coğrafiyası, ekologiya və digər elm sahələri üzrə fundamental elmi araşdırmaların müəllifi kimi də adını tarixə yazdırır. Bununla yanaşı, coğrafiya elminin kütləvi təbliği sahəsində də böyük işlər görür. Budaq müəllim ensiklopedik zəkalı bir alim idi. O təkcə coğrafiya ilə kitabətlənmirdi, yer elmini yaxşı bilirdi, ekologiyanı yaxşı bilirdi. Ona aid hər biri haqqında ayrı-ayrı əsərləri var. Ona görə də Budaq müəllim həmi elmi tədqiqatçı idi, həmi də elmi populyarlaşdıran bir adam idi. Təcrübələ nəzəriyyəni birləşdirən bir adam idi. Ona görə də o ikisinin birləşməsindən zəka əmələ gəlir. Zəkalı bir şəxsiyyət idi. Zəkalı şəxsiyyəti olan Budaq müəllimdə təfəkkür çox geniş inkişaf eləmişdi. Ona görə də onun o dairəsini mən ensiklopedik bir dairə, bilik dairəsi hesab eləyirəm. Bir gün mən yanına getdim, Budaq müəllim, bu qədər məqalələr, niyə inirsiniz siz belə? Deyə Tahir, 46-cı ildə, 50-ci ildə, 55-ci illərdə çıxan məqalələri indi bu gənclər hardan tapacaq? Ona görə həmin məqalələrin toplusunu düzəltdi, 10 tomluq, 10 ciltlik həmin məqalələrin toplusunu indiki oxucular üçün, indiki coğrafiyalar üçün yaratdı və qoydu, getdi. Böyük bir məktəb kimi, irs kimi. İlimi zəncirvarı şəkildə inkişaf etdirirdi. Bütün ilgəhləri möhkəmləndirirdi. Orta məktəblərə getmələri, sinifdə oturması. Bax, bunların hamısı oradan başlayır, sonra gəlir ali məktəbə. İmtihan komissiyalarının sədri olardı. O imtihan eləməzdi. O orada, nə tər deyim, tələbə ilə ilk xoş münasibət qurardı ki, və o uşağa sualları elə tərzdə verərdi ki, o tələbə, magistr həmin öz sualına çox belə həyəcan keçirmədən ona cavab verərdi. Məktəbi idealı, oxumağı döyünən qəlbi, bilikli və qayğıkeş müəllimləri cəmiyyətin dəyəri hesab edən Budaq Budaqov 1982-ci ildən başlayaraq ölkə məktəblərində tədris olunan coğrafiya dərsliklərinin də müəlliflərindən biri olur. Demək olar ki, coğrafiyanın elə bir sahəsi yoxdur ki, orada Budaq Budaqovun xidməti və imzası olmasın. Budaq müəllimin kitablarını biz dönədən oxuyuruq indi. İndi gedin təzə yazılan məqalələrə baxın və referenslər var da, oradakini istinadlar var. Mütləq görəcəksiniz ki, Budaqovun familiyası orada var. Yaxud biri disertasiya yazır, mütləq orada görəcəksiniz ki, orada Budaqovun əsərlərinə referenslər var, istinadlar var. Mən xoşbəxtəm ki, yaşaya-yaşaya, yarada-yarada xalqımla yaşamış, irəliyə doğru addımlamışam. Bir sözlə, ömrümün səmərəli çağları xalqımın milyonlarla nümayəndəsinin təfəkkürünə keçdiyindən, mən onların
onlar da mənim ömrümün anlarını yaşayıblar. Alim üçün bundan da mənalı bir həyat olarmı? Gənclərə böyük önəm verərdi. Xüsusən elmə böyük həvəsi olanları daha çox alqışlayırdı. Budaq müəllim belə çox yüksək keyfiyyəti var idi və onun da yetirmələri kitablarda var, monoqrafiyalarda var. Bir 50-60-a qədər onun elmlər namizədi, elmlər doktoru yetişib və onun kitablarının da sayı. Mən belə başa düşürəm, Budaq müəllimdən sonra gələn coğrafiyaçılar üçün böyük irs qoyub gedib. Budaq müəllimdən bizə hal-hazırda qalan ən böyük onun elmi irsidir ki, bu elmi işlərin bütün zamanlar, bizim hal-hazırda gördüyümüz işlər hamısı bununla qidalanır. İkinci, Budaq müəllimdən çox gözəl xatirələr qalır, hamının ürəyində. Hələ də Budaq müəllim haqqında xoş xatirələri istənilən adamın dilindən eşitmək mümkündür. Azərbaycan coğrafiya adlarının tədqiqinə xüsusi diqqət ayıran akademik Budaq Budaqov bu adları elmimizin yer yaddaşı adlandıraraq, yazılarında coğrafiya adların Azərbaycan tarixinin, dilinin, coğrafiyasının əsaslı parçası olduğunu qeyd edirdi. Coğrafi adlara toxunmaq xalqın tarixinə, dil materialına, coğrafi şəraitinə vurulan zərbə olduğunu dəfələrlə yada salırdı. O dövrlərdəki o fəaliyyəti deyərdim ki, bugünkü gündə ən prioritet sahələrə çevrilib. Nədir o? Bugünkü gündə biz Türk dünyasından danışırıq, Türk dünyası coğrafiyasından danışırıq. Amma belə çıxır ki, elə Budaq müəllim hələ bu 80-90-cı illərdən bunun əsasını qoyub, elə o vaxtı da onun çox bir qiymətli bir əsəri, Türk uluslarının yer yaddaşı əsəri, o zaman Budaq müəllim tərəfindən yazıldı və bugünkü gündə də ən qiymətli əsərlərdən hesab. Budaq müəllim çox vətənpərvər insanıdır, torpağına, elinin obasına çox bağlı insanıdır. İşğal olunmuş torpaqlardan çox ona təsir eləyirdi o. Çox böyük ümid də bəsləyirdi ki, haçansa qayıdacaq o torpaqlarımız. Böyük vətəndaş idi. Arazın, Məmməd Arazın bir şeiri yanıma düşür, deyir ki, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı, millət vətəndaşı. Budaq müəllim vətənin daşı idi. Ona görə də vətəndaş idi, vətəndaş idi. Millətini çox sevirdi, milli ruha böyük qiymət verirdi. Budaq müəllim poeziyanın vurğunu idi. Ələlxüsus Məmməd Araz poeziyasının vurğunu idi. Onun təbiətə yazdığı şeirləri, o elm dilinə çevirirdi və təsvir eləyirdi. Ümumiyyətcə, Budaq müəllim hər tərəfli insan idi. O həm musiqini, muğamı, hərdən bir kabinetə girirdin, görürdün, oturub Zeynəb Xanlarovanın musiqilərinə qulaq asır, oxumağına qulaq asır və feyziyyəb olurdu. Ədəbiyyatçı olmaq arzusu onu coğrafiyası ola-ola ədəbiyyat yolunda bir cığır seçərək, poeziya və təbiət mövzusunda əsərlər yazmasıyla da nəticələnib. Qarış-qarış gəzdiyi Azərbaycan təbiəti onu məcbur eləmişdi ki, poetik lövhələrdən həm özü mənəvi qida alsın, həm də onları elmi publisistik baxımından ümumiləşdirərək geniş oxucu kütləsinə çatdırsın. Budağın gözəl ürəyi var idi mənim. O özünün böyüklüyünü sübut eləmirdi, böyüklüyünü görürdüm onun sən. Böyüklüyünü nədə görürdün sadəliyində, alicənablığında, dünya görüşündə, biliyində, torpağa bağlılığında? Bax, bunlarda Budaq müəllim görünürdü. Adı Budaq idi, özü ancaq böyük bir palıd kökü idi, böyük çınar idi. Kölcəsi böyük idi Budaq müəllimin. Mən həyatımı elmə həsr eləmişəm. Həyat təcrübəsi göstərir ki, səhv eləməmişəm. Mən qarşımda daim elmi görmüşəm. Mənə olan el məhəbbətinin mayasını da elm təşkil eləyir. Elm isə xalqın gözündə daim uca olub. Elm alimin mənəvi kökünü torpağın altına aparır, başını göylərə ucaldır, qol budağını hər tərəfə istiqamətləndirir. Mən tərəddüd eləmədən deyə bilərəm ki, vətənim üçün,
elim üçün yaşamışam. El üçün yaşamaq xoşbəxtlikdir. Həyatın hər üzünü görmüş bir adam idi. Həyatın bütün sınaqlarından keçmiş bir adam idi. Yaxşını da görürdü, pisi də görürdü. Və onun, məsələn, mənim yadımda qalan bir haşiyə çıxma, heç vədə adamı qarşısına qoyub nəsihət verməzdi. Ancaq bir kəlmə ilə sözünü çatdırırdı və o kəlmələrin arxasında böyük mənalar durdu. Məsələn, onun ən çox mənim onun ağzından eşitdiyim sözü oydu ki, ailənizin qədrini bilin. Bunu mən həmişə fikirləşirdim və gördüm ki, doğrudan da Budaq müəllim görünür, bu sahədə böyük nəticəyə gəlib ki, belə bir ifadə işlədir. Zərva xanımın dünyasını dəyişdi, 89-cu ildə biz bitirdik anamı. Zərva xanım həm gözəl alimidir, həm qayıqkeş anaydı. Budaq müəllimin indi onsuz yaşadığı illəri barədə mənə heç nə deməyim. Ancaq bir onu dedi ki, Zərva xanımı itirəndən sonra atamı itirəndə bir yetim qaldım, bir də Zərva xanımı itirəndən sonra yetim qaldım. Hətta bu barədə mənə yazıb da, açıq məktub yazıb. Mən o məktubu oxudum və sözsüz ki, biz o dövrdə bir cürə bəlkə, ancaq mən bu yaş dövründə artıq o məktubu oxuduqdan sonra müəyyən şeyləri anladım. Biz xəstəxanaya getmişdik, Budaq müəllim üzü döndərdilər də, o dönmək də bu tərəfə dönmədi Budaq müəllim, eşdik Budaq müəllim keçindi. Haqdan qulağıma tanış səs gəlir, biraz yorğun gəlir. Tək nəfəs gəlir, adını çəkirəm, sonu nəs gəlir. Dünya bir təhərmiş, Budaq müəllim. Biz həyat deyirdik, həyat yox imiş. O bugün var imiş, sabah yox imiş. Sevinci buydusa, kədəri nəymiş? Şərbəti zəhərmiş, Budaq müəllim. Çağırsam uzaqdır, səsim yetişməz. Yaram qaysaqlanar, amma bitişməz. Deyirdim, İşimiz sənsiz ötüşməz, yaşamaq sirrimiz, Budaq müəllim. Ruhumu toxunuq bu şehrin üstə, nə göyün altdayam, nə yerin üstə. Dünən yarış yarıb qəbrin üstə, göyətlər gəl, Budaq müəllim. Budaq müəllimin dəfini buradan götürüldü. Çoğun, külək, yağış. Mən bir, belə deyə də, dəfinin məsuliyyətçi olan adamlarından biri kimi biraz narahatçılıq keçirdim ki, kim gələcək bugün bu dəfinə? İnanın ki, elə bir dəhşətli səhnə yarandı ki, cəmaatın əlindən biz bilmədik nə edək. Havanın nə qədər pis olmasına baxmayaraq hamı gəlmişdi. Bu xalqın ona istəyi deməkdir. Elə onu sevirdi. O dəfində mən hər şeyin bir dəhə şahid oldum ki, nə qədər adam gələrmiş bunun dəfində. 2012-ci ildə noyabr 1-də dünyasını dəyişdi. Orada mərasimdə bir aqsaqqal yaxınlaşdı mənə. Dedim, mən Bakı kəndindən gəlmişəm. Şəxsən sizin özünüzə yaxınlaşmaq istəyirdim. Dedim, mən Zəfərandan məşğulam, Zəfəran. Bir gün dedi, qismətər oldu ki, mənim taleyimə Budaq müəllim ilə tanış olduq, deyir. Mən dedim ki, Budaq müəllim, Allah yetirib sizi, buyur, sizlə tanış oldum, bəs istəyirdim ki, Zəfəran həkim. Bir yerim vardı, oranı göstərdim, dedi, yox. Sonra dedim, bir başqa yer var, mindik maşına, deyir, getdik. Əlini bir torpağa götürdü, torpağa baxdı. Sonra deyir, belə dilinə vurdu, dedi, burada Zəfəran əkə bilərsən. Sonra deyir, mən gəldim, sizə təşəkkürümü eləyim. Mən çünki bugün Budaq müəllim çörəyini yeyirəm. Deyir ki, gəldi gedər dünyasıdır da, alimi də bu dünyada yaşadan, onun ömrünü uzadan, ömrünü ömürlərə cariyan onun yazdığı əsərlərdir. Onların əsərlərindən nə qədər istifadə eləyəsidirlərsə, bir o qədər də deməli onun yaradıcılığı yaşayasıdır xalq millət arasında. Alim unudar, qələm unutmaz devizini hər zaman dilə gətirən akademik Budaq Budaqov ömrünün axırına qədər yazdı. Azərbaycan torpağını qarış-qarış gəzib, hər ilin sevimli qonağı oldu. Hər kəndin daşına, torpağına, meşəsinə hamının gözü ilə baxdı. Milyonlar onun qələmi ilə vətənin daşına, torpağına, meşəsinə, buz bulaqlarına bələd oldu. İnsanlara böyüklüyü ilə böyüklüyü göstərdi. Eldən çıxdı, amma eldən uzaq düşmədi. Sözün əsl mənasında həm el adamı,
həm də elm adamı kimi 84 yaşında dünyadan köçsə də, vətəndaşında və hər kəsin yaddaşında budaq-budaq ovadını əbədi həkk etdirdi.